Türkiyədə səfərdə olan Xarici İşlər Naziri Ceyhun Bayramovla Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə birlikdə Türkiyənin voleybol yığmasının oyununu izləyiblər. Bu barədə Türkiyə Xarici İşlər Nazirinin rəhbəri özünün Twitter səhifəsində bildirib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun qardaşımla Filenin sultanlarını Ankara'da qalibiyyətlə yola salırıq. Finalda yenidən Ankara'da görüşənə dək deyə Çavuşoğlu bildirib.